Allah Teala bu meclisi bereketli eylesin. Amin. Allah Teala size de bereket versin. Günler yetti, Ramazan da böyle geçip gidecektir. Ramazan'dan faydalanmayan, Ramazan'dan fayda menfaat elde etmeyen, Ramazan'ın gecelerinden, gündüzlerinden ve hususen de Kadir gecesinden Peygamber sallallahu aleyhi ve sellem şahitlik etmiş ve buyurmuştur ki kim onun hayrinden mehrum olarsa hakiki mehrum odur. Mehrum insandır. Hayırlardan, itaatten, yakşı işlerden mehrum olan insandır. Ramazanda insan gerek her bir Müslüman fayda elde etsin, bir ders götürsün. Çünkü Ramazan medresedir. Medresedirse gerek herkes bu medreseden yaxşı çıksın. Yani yaxşı neticelerle, yaxşı kıymetlerle, yaxşı faydalarla. Yoksa Ramazandan eğer bu cür fayda elde etmese insan Ramazandan beddua ile çıkabilir. Peygamber sallallahu aleyhi ve sellem diyecek haber vermiştir. Beddua eleyen Cebrail melektir. Amin diyen de Peygamber sallallahu aleyhi ve sellem'dir. Yani kim Ramazan'a yetişer ve Ramazan'dan bağışlanmadan çıkarsa beddua olmuştur. Onun için ki Allah da onu uzak etsin ve hemçinin Allah da onun yüzünü yerle sürsün. Manası odur ki o insan zelil olsun, alçalsın. Hem için hayırlardan uzak olsun, cennetten uzak olsun, Allah'ın rahmetinden uzak olsun. Bir Ramazan, ümumiyyətlə bu mövsüm cehennemden azad olunma mövsümüdür. Duaların qəbul olunma mövsümüdür. Hədisdə Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, her gece Allah-u Teala Ramazan her gecesinde cehennemden insanlar azad edir. Hem için buyurmuştur ki, her bir Müslümanın kabul olunan müstecep duası vardır. Yani bu hadislerle Peygamber sallallahu aleyhi ve sellem heveslendirir ki her Müslüman dua etsin. Ramazan'da dualarını çoxaltsın. Ve hemçinin cehennemden azad olunmağı Allah'tan istesin ve özü de buna sey etsin. Ramazan'da büyük fırsattir. Bunun için sey etsin, çalışsın. Ve Peygamber sallallahu aleyhi ve sellem müjdeliyerdi ve diyerdi ki sizde Ramazan ayı gelmiştir. Mübarek bir aydır. Ve Allah onun orucunu size farz etmiştir. Ve bu ayda semanın kapıları açılır. İbakti ey Müslüman, sema bu Ramazan ayı için hazırlaşır. Ramazan ayı için sema kapılarını açır. Ama sen ise hele hayır kapıları açmamışsan. Veyahut da pasif. Yavaşça aralayıpsan ama hayır kapılarını açmak lazım. Kur'an okumak, gece namazı, dualar, zikirler, istiğfar edilmek vs. Ve hemçin buyurur ki bu ayda cehennemin kapıları bağlanır ve azgın şeytanlar kandallanır, zincirlenir. Ve bu ayda öyle bir gece var ki min aydan hayırlidir. Men hurime hayraha, kim onun hayrinden mahrum olarsa. Fakat hurim mahrumdur. Kim mehrum olarsa, yani kim bu Kadir gecesinde salih emel, yaxşı işler, gece namazı, Kur'an okumağı, zikir, dua bundan mehrum olarsa o insan mehrumdur. Mehrumdur, neden mehrumdur? Peygamber sallallahu aleyhi ve sellem demedi neden mehrumdur. Yani alimler deyik bu da insanın mehrum olduğu şeyin ne kadar büyük, azametli, çok olduğunu bilir ki insan nelerden mehrum olmuştur. Demek ki Kadir gecesi min aydan hayırlıdır. Min ay. Min ay sen dayanmadan ibadet etsen gecesini, gündüzünü 24 saat yatmadan, istirahat edemeden 24 saat min ay dalbadal ibadet etsen yine de Kadir gecesi ondan hayırlıdır. Ve bu ayda Allah Teala yani bu ayı hususi özelliklerle hususlaştırmıştır. Allah da bu ayda Kur'an nazil etmiştir. Nasıl ki Allah'ın kelamıdır. Başka ne nazil olmuştur bu ayda? Hangi kitaplar? Yatta kalır mı?
Tevrat, İncil, Zebur, bunların hepsi Ramazan'da nazil olur. Ve Kur'an da bu ayda nazil olup Ramazan'ın içerisi 24'ü. Ramazan'ın 24'ü. Ve hemşin Allah da bu ayda yani ay, bu Ramazan ayında oruç tutanları bağışlayır. Her gece Allah Teala cehennemden insanlar azat eder. Her gece Ramazan'ın her gecesi. Ve hemşin bu Ramazan ayında oruçlunun duası var. Yani her gün oruç tutan insanın müstecap duası vardır. Enes radıyallahu anh ki Peygamber sallallahu aleyhi ve sellem buyurmuştu. Selâsü da'vâtin lâ turaddu. Üç dua. Reddolunmur. Da'vatul validi. Valideynin duası. Valideyn, yani valid hem ana hem atadır. Yani her ikisinin evladın için duası reddolunmur. Ve bu hadis valideyni heveslendirir ki ey valideyn, evladın için dualar et. Gece ve gündüz. Ve xüsusən de o evlad ki itaate sehlenkardır, dinlen aralıdır. Bu evladın duaya daha çok ihtiyacı var. Ve Müslüman ister ana ister ata daim evladı için dua etmelidir. Her namazında, her secdesinde. İkinci oruçlunun duası ve bu da heveslendirir ki insan oruçludursa duaları çoxalsın. Yol giderken, oturarken, uzanarken ve bir de müsafirin duası. Müsafirin duası. Ve bu ayda cehennemden azat edilme vardır. Ve cehennemden azat edilme, günahların bağışlanması için sebepler çoktur. Bu ayda oruç var. Gece namazı var ve orucu yaxşı tutmaq, orucu yaxşı tutmaq necə olur? Yani rafəs eləmədən, rafəs yəni qadınla yaxınlıq və buna aparan şeylər və həmçinin qışqırmadan, necə ki hədisdə keçir, sizdən biri oruc tutar, qışqırmasın, yəni qışqır bağır salmasın, rafəs eləməsin, kimsə onu söysə, təhqir etsə desin ki, mən orucam. Yaxşılıq, hədiyə vermək, əl açıqlıq, zikr etmək, Quran oxumaq. Bütün bunlar imanla və savabı Allahdan umaraq edilərsə, günahlar bağışlanır. Və həmçinin bu Ramazanla, o bir Ramazan arasında günahlar bağışlanır. Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, 5 namaz, cümə o birisi cüməyə qədər, Ramazan o birisi Ramazana qədər, arasında günahlara kəffarədir. Əgər böyük günahlardan uzaq durarsa, əgər böyük günahlardan uzaq dursan. Deməli, oruc günahların təmizlənməsinin səbəbidir. Başqa hədisdə buyurur Allah Rəsulü sallallahu aleyhi ve sellem, Fitnətur rəculi fi əhlihi və məlihi və cərihi tükəffiruhə s-salatu və s-savm və s-sadaqa. Bir kişinin ev əhlində, malında və qonşusunda fitnəsi onu namaz, oruc və sədəqə silir. Necə ki, hədisdə gəlir və həmçinin yaxşıdan və pisdən çəkindirmək bunları silib təmizləyir. Və oruc tutanın ağzından gələn qoxu Allah yanında müşk qoxusundan daha pakdır. Və mələklər də oruc tutanlar üçün istiğfar diləyirlər onlar iftar etdikləri zaman. Və oruc ayı səbr ayıdır. Allah təala buyurur, oruç tutanların mükafatı hesabsız veriləcək. Və bu ayda şeytanlar zincirlənir. Dedi ki, bu da məşhur hədisdir. Və bu ayda Qədir gecəsi var. Min aydan xeyirlidir və kim də məhrum olarsa, həqiqi məhrumdur. Və həmçin bu ayda cəhənnəmdən azad olunmanı həyata keçirən səbəblərdən də tövhidi doğrultmaq. Cəhənnəmdən azad olunmanın ən böyük səbəblərindən tövhidi həyata keçirmək doğrultmaq. Hansı ki, tövhid dinin əsli əsasıdır. Və Allah-u Teala tövhid yoxdursa heç bir əməli qəbul etmir. Allah-u Teala
tövhid yoksa insanı bağışlamır. Necə ki, ayədə Allah da buyurur, Nisa surəsi 48-ci ayə, İnna Allah lə yaxfuran yüşəkə bi Allah özünə şərik qoşulmasını əsla bağışlamaz, ondan aşağı günahın istədiyini bağışlayır. Və Ramazanda da tövhidin təzahürü nədir? Hədisdə gəlir ki, yəni kim Ramazan oruç tutarsa, kim Ramazanın gecələrini qiyamda keçirərsə, kim Qədr gecəsini qiyamda keçirərsə, necə keçirsə, imanla bir də savabı Allahdan umaraq. Və günahların bağışlanması buna bağlanır. İman və savabı Allahdan umaraq. İmanla, yəni Allah Taala bunu əmr etmişdir. Allah bunu buyurmuşdur. Allah bunu fərz etmişdir, buna inanır. İhtisab nədir? Savabı aləmlərin Rəbbi olan Allahdan umur. Allahdan gözləyir. Yəni, kimdənsə mükafat, təşəkkür, sağ ol gözləmir. Kiminsə üçün, yəni hansısa məxluq üçün əməl eləmir. Əməllərini xalis Allah üçün edir. Oruç tutan insan da əməlini xalis Allah üçün edir. Öz içində saxlayır o niyyəti. Ola bilər, yemək içməyini gündüz kimsə yiyə bilər. Oruç tutmadan insanlara göstərə bilər ki, sanki orucdur, amma gizlində yiyir. Və kimsə də ola bilər bunu görsün. Amma qəlbdə daşıdığı bu Allah üçün iman gətirək, savabın Allahdan umması heç kəs görmür. Oruç tutanlar çoxdur. Yəni, məscidlər, yollar, bunlar içərisində savabı, mükafatı Allahdan uman kimdir? Məsələ bundadır ki, insanın bağışlanması insanın bağışlanması buna bağlıdır. Ki o qəlbində nə umur insan? Orucu ilə, gecə namazı ilə, təravih namazına gəlib cəmaatla qılması nə umur? Yəni qəlbində istəyi nədir? Niyə umur ki, cəmaat desinlər deyəmi, yoxsa cəmaat qınamasın deyəmi, iki kişidən haradasan, niyə gəlməmsən? Yəni, bu qınaqdan qaçaraq mı gəlir, yoxsa tərifləsinə maşallah, bir dənə namaz bıraxmır. Yəni, ona görə qəlbində insanın umduğu şey nədir? Əgər umduğu şey Allahın savabı, mükafatıdırsə, əgər cənnətdirsə, günahlar bağışlanır. Yoxsa başqa şeydirsə, yaxşı iftar verirlər, ona görə gedim. Və yaxud da başqa niyyətlər oldusa, günahlar bağışlanmır. Və hətta insan bacarırsa, hətta özü belə özünə danışmasın niyyətini, ki nə üçün eləyir? Yəni, xalis Allahın özü arasındadır. Onu bacarsa etsin. Dəlil nədir? 7 nəfər ərşin kölgəsində kölgələnlərdən birisi kimdir? Biz sağ əlinin verdiyini sol əl bilmir. Yəni, o qədər gizlədir. Allahla özü arasında olan müamiləni o qədər qoruyur. Ki, hətta sağ əlinin verdiyini sol əl bilmir. Kim Ramazanı imanla, ihtisəblə orucunu tutarsa, keçmiş günahlar bağışlanır. Və kimdən də soruşsa, hamı deyəcək ki, mən istəyirəm günahlarım bağışlansın. Hamı istəyəcək. Amma Allah da fürsət verib, sadəcə nədir? Qəlbdəki niyyət. Və həmçin kim Qədir gecəsini imanla savabı Allahdan umaraq namaz qılarsa, keçmiş günahlar bağışlanır. Və Ramazan orucunda da, ümumiyyətlə orucda tövhidin təzahürlərindən də bir sözü ki, yəni, niyyət orucun rüknu əsası özəyidir. Niyyət İnnəmə əməl bin niyyət. Əməllər yalnız niyyətlərə gəlir. Və orucun əsası da niyyətdir. Və kimin də niyyəti olmazsa, onun orucu yoxdur. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Mən ləm yücmi siyamə minəl leyli fələ siyamə ləhu. Kim gecədən oruc niyyəti toplamasa qəlbində, onun orucu yoxdur. Mütləq oruc niyyəti olmalıdır. Əgər fərzdirsə, nafilədə aydın, nafilədə gecədən olmasa da olar.
Səhər durduğun heç niyyətin yoxdur, oruç tutma, nafilə orucda. Duha oldu, gün ortaya yaxın, heç nə yeməmsən, heç nə içməmsən, birdən yanına düşdü ki, bugün birinci gündür və yaxud dördüncü gündür və yaxud ümumiyyətlə oruç tutmaq fikrinə düşdün, o niyyətlə oruç tuta bilərsən. Və həmçinin Ramazanda tövhidin təzahürlərindən Allah Taala orucu və oruca veriləcək mükafatı özlərinə götürmüşdür. Və buyurur ki, oruc mənim üçündür. Və deyir ki, hədisdə kullu əməli ibn Adəmə lehu illə savm. Adəm övladının bütün əməllər onun üçündür, orucdan başqa. O mənim üçündür. Mükafatını mən verirəm. Mükafatını Allah Taala özü verir. Və oruc xalis Allah üçündür. Niyə görə? Bayaqki niyyətə görə də insan iman edərək və savabı, mükafatı Allahdan umaraq. Yəni, hansı oruc Allah üçün olur? O oruc ki, insan ehtisəb, o savab, mükafat Allahdan umaraq tutur oruc. Və Allah Taala insanın orucuna görə mükafatı qat-qat daha çox verir. Hansı ki, Allah Taalanın adlarından da birisi Əş-Şəkur. Əş-Şəkur adı mənası nə idi? Əvəzini artırmaq. Az bir əmələ şükür. Yaxın oldu. Az əmələ böyük mükafat verən. Əş-Şəkur, yəni azacaq əmələ çox mükafat verir. Məsələn, belə baxsan bizim nə əməliz var ki? Lab 40 il, 50 il ibadət elə. Alimlər deyir, əgər deyir, ədalətlə götürəsən, sən de 50 il ibadət edibsənsə, sənə 50 il cənnətdə mükafat düşür. Ədalətlə görsən, 50 ildir 50 il. 100 ildir 100 il. Amma Allah Taala sən 50 il ibadət edibsənsə, sənə nə verir? Əbədilik verir. Əbədi cənnət. Və üstəlik də neymətlər, hansı ki tükənmək bilməyən neymətlər. Amma insan deyir, oruç tutur, Allah Taala'nın böyük mükafatlar verir. Hansı ki Allah Taala Əş-Şəkurdur. Və orucda heç nə yoxdur. Sadəcə niyyət edərək nələri isə saxlayırsan, eləmirsən. Dünyanın ləzzətlərinə son qoyursan, istər yaxınlıq olsun, istər yemək, içmək olsun. Sadəcə qəlbin Allaha yönəlməsi lazımdır. Qəlb öz yaradanını tanıyaraq, onun üçün oruç tutur və savab mükafatı ondan umur. Və tövhidin dediyi fəzilətləri çoxdur. Bir neçəsini qısa olaraq deyək. Bir tövhid cəhənnəmdən xilas olmanın səbəbidir. Və Allah təala buyurur: "İnnehu men yüşrik billahi feqad harramallahu alel cennə." Həqiqətən kim Allah'a şərik qoşarsa Allah cənnəti ona haram edər. O məvahun nar, onun yeri cəhənnəmdir. O məli zalimin min ansar, zalimlərin heç bir köməyi yox, köməkçisi yoxdur. Və Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, İnna Allah harram alən nari mən qale la ilahe illallah yəbtəği bidəlki vəçəllah. Kim la ilahe illallah deyərsə, bununla Allah'ın üzünü istəyərək, nə deməkdir Allah'ın üzünü istəyərək? Yəni Allah'ın üzünün ispatı var ki, Allah'ın üzü var və həmçin Allah'ın üzünü görmək istəyi var qiyamət günü və həmçin ixlas var da buradakı insan Allah üçün edir. Kim la ilahe illallah deyərsə Allah'ın üzünü istəyərək, Allah cəhənnəmə o insanı haram edər. Cəhənnəmə haram edər. Yəni, insan cəhənnəm görməz. Allah bizi müvəffəq eləsin. Və həmçinin tövhid günahların silinməsinin səbəbidir. Günahların silinməsinin ən böyük səbəbidir. Necə ki, ilahi hədisdə, yoxsa qüdsi hədisdə? İlahi hədisdə. Qüdsi hədis, alimlər deyir ki, qüdsi hədis sözü bir fəlsəfəçilərdən keçibdir əhl-i sünnəyə. Fəlsəfəçilər, yəni Allahın kəlam sifətini qəbul eləməyənlər ilahi hədis deyəndə qəbul eləmədilər ki, Allahın kəlamı da Allah danışıb, onu inkar eləmək üçün deyirlər qüdsi hədis. İlahi hədis demədilər. Yəni müqəddəs hədis və s. belə. Uca hədis, əzəmətli hədis.
Ve ilahi hadiste de Allah Teala buyuruyor ki ey Adem evladı inneke lev eteyteni bi kurabil ardı hataya. Eğer sen yer dolu günahlarla bana gelsen. Humme laqiteni la tuşriku bi şeyen. Sonra hiçbir şeyi bana şerik koşmadan benimle görüşersen ise la eteytuke bi kurabihe mağfireten. Yer dolusu ben sana mağfiret bağışlanmayla gelirim. Uzun da ama. Yuhu gelmek. Yuhu gelirse yuhu gelirse yuhu gelirse bir jim vurma olur da bir iki tane. Yak bir yana götürük da gelmişken. Yaxşı orucda, Ramazan'daki orucda en esas məqsədlerden birisi ne deyim? Ayen axırına da keçir. Orucu ayəsi. Təqva olasınız. Ayən axırına keçir. Ləalləkum tətəqun. Yani oruç sizdən öncəkiləri fərz edildi, kimsələr fərz edildi ki, siz təqva olasınız deyə. Yani. Orucda əsas məqsədlərdən insanın müttəqi olmasıdır. Oruç fərz edilib ki, insan oruç tutaraq Ramazan ayını doğru, düzgün, Allah'ın sevdiği, razı kaldığı emellerle, ibadetlerle geçerek müttegi olsun. Yani Ramazan'dan çıkan insan önce çıkmalıdır. Müttegi diplomuyla. Yani medresedir. Çıkan insan müttegi diplomu. Diplom indi başa düşülsün dedik ama hakiki mənada insan müttegi kimi çıkmalıdır. Ve təqva da Allah-u Teala'nın evvelkilere ve sonrakilere tövsiyesidir. Təqva ne deyir? İki tane şeydir. Emirleri yerine getirmek ve qadağanlara son koymak. Allah ve Resulünün emirleri. Fərz emirler yoksa müstəhəb? Fərzler. Müstəhəblər? Hamısı. Hamısı. Hatta İbn Teymiyyə deyir ki, insan müstəhəbləri tərk elədiyinə göre tövbe eləməlidir. Tövbe istiğfar eləməlidir ki, müstəhəb əməllər, sünnet əməllər, nafil əməlləri eləmədiyinə göre. Çünkü Allah ve Resulünün emirleridir. Allah ve Resulünün yönetmeleridir. Sadece niye müstehab değiller? Onu yani her bir emir neyi bildirir? Vaciblik bildirir. Her emir vaciblik bildirir. Allah ve Resulünün dediği her bir emir böyle vacibdir. Şimdi onu müstehabliğe salan başka bir delil olur ki diller alimler ki bu yani müstehabdir. Buna da yani evveler olmuyor. Sonradan mecbur olma bunu bu terminleri çıxarsınlar ki insanlar eləməyəndən sonra hər hansı bir əməl tərk edirlərsə bilsinlər ki bunun hükmü nədir? Ki bu mütləq olunası bir şeydir. Yoxsa müstəhəb silmək olunmalı deyil. Amma yəni sələflərin dövründə belə bir şey olmuyor. Da ki bu müstəhəbdir, bu vacibdir, fərzdir. Onlar eləyib əmirləri. Və ona görə əmirləri tərk edən insan da tövbə istiğfar diləməlidir. İstər müstəhəb, nafilə əmirlər olsun, istərsə də vaciblər. Təqva da əmirləri yerinə yetirib qadağanlara son qoymaqdır. Onda insan müttəqi olur. Və müttəqi olmaq üçün insan özü müttəqiləri özünə nümunə götürməlidir. Və bir adam istəyirsə ki, özü müttəqi olsun, kimi nümunə götürməlidir? Müttəqiləri, yəni müttəqilərin də İmamı Peygamber sallallahu aleyhi ve sellemdir. Ondan sonra sahabeler ve tabiinler, etba-i tabiinler ve imamlar, ümumiyyətlə təqvada imamları özünə nümunə götürməlidir. Ve oruc da insanın müttəqi olması üçün en büyük səbəblərdəndir. Necə ki Bəqara 183-də oruc ayəsində Allah da buyurur ki لَعَلَّكُمْ تَتَّقُونَ təqvalı olasınız deyə. Şeyh Seyyidi Rahman'a deyir ki bu ayın təfsirində ki Allah Teala xəbər verir qullarına verdiyi nimət haqqında ki Allah Teala'nın orucu fərz eləməsi bir nimətdir. Öncəki ümmətlərə fərz etdiyi kimi sizə də fərz etmişdir. Demək bu nimətdir. Çünki bu şəriətdir, əmirlərdir. Allahın əmridir. Hansı ki əmirdirsə, şəriətsə bunda nə var? Xeyir var. Əgər bir şey Allah əmr edibsə mən xeyirdir. Bütün insanlara ve bütün vaxtlarda ve hemçin bu ayayla Allah'la bu ümmeti həvəsləndirir
Çünkü tekçe bize emrolunmamıştır. Bizden öncekilere de emrolunmuştur. Ve sonra diye Allah'la hikmeti zikredir ki hikmet nedir? Hikmet odur ki siz tekvalı olasınız. Ve tekva da insan, yani oruç da insanın tekvalı olmasının için en büyük sebebidir. Çünkü tekvada emirleri yerine getirip kadağanlara çekinmektir ve orucun özü elədir. Ve oruç fürsettir ki insan tekvanı doğrulsun. Ve bil ki de ey Müslüman, tekvanın akıbeti cennettir. Tekvanın akıbeti cehennemden azad edilmektir. Ve Allah Teala buyuruyor Meryem suresi 63. ayette تِلْكَ الْجَنَّةُ الَّتِي نُورِثُ مِنْ عِبَادِنَا مَنْ كَانَ تَقِيَّا Biz bu cennete kullarımızdan tekvalı olanları varis edirik. Ve bu cennet de müttekilere Allah tarafından nimet olarak bahşedilecektir. Müttekilere. O kesler ki emirleri yerine getirirler, qadağanlara ise son koyurlar. Allah da bizi müttekilerden etsin. Ve Allah da bizi eşitli bir yapışına tabi olmalıdır. Yaxşı bir tane sual vereyim daha kurak. Müttekiler için verilen cennetin misalı hansı ayda geçir? Yaxşı surenin diye Muhammed suresi. Muhammed suresinde Allah da diyor ki مَثَلُ الْجَنَّةِ اللَّتِي وُعِدَ الْمُتَّقُونَ Müttekilere vaat edilen cennetin misalı. Ve Allah da misal çekir. Müttekilere vaat edilen cennetin misalı. فِيهَا أَنْهَارٌ مِنْ مَاءٍ غَيْرَ آسٍ Orada tadı iyi, rengi değişmeyen sudan çaylar var. Ve enharun min labanin lam yataghayyar ta'muhu. Tadı değişmeyen baldan çaylar var. Ve enharun labanin sütten çaylar var. Ve enharun min hamrin lezzetil lişaribin. Ve içenler için lezzet veren şaraptan çaylar var. Ve enharun min asalin musaffa ve saf baldan çaylar vardır. وَلَهُمْ فِيهَا مِنْ كُلِّ الثَّمَرَاتِ Ve onlar için orada her cür meyveler vardır. وَمَغْفِرَةٌ مِنْ رَبِّهِمْ Ve Rableri tarafından mağfiret, bağışlanma. Ve sonra Allah Teala yani cennete varis olmayan cehenneme düşenleri diyor ki كَمَنْ هُوَ خَالِدٌ فِي النَّارِ Yani bu cennet ehlinin misali cehennemde ebedi kalan kimi olabilir mi? وَسُقُوا مَاً حَم۪يمًا فَقَطَّ عَمَارَهُمْ Ve onlara kaynar, son derece kaynar su verili içmeye ve o su da onların mədəsini, bağırsaklarını parça parça edir. Demek çaylar vardır. Çayları da cennet ehli istediği yere yönelecek. İstesələ bahçalarına, istesələ qəsirlərin yanına, hara istesələ ora çayları yönelecekler. Ve çayları da cennetin xəndəksizdir. İbn-i Qeym Nuniyyəsində deyir ki Enhâruhâ min ğeyri uxtudin cərat Subhânə mumsikuhâ anil fəyadani Cennetin çayları xəndəksiz axır ki onu daşmaqdan saxlayan Allah nöqsansızdır. Allah Teala bizi cennet əhlini eləsin. Amin. سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك